Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni təmirdən çıxmış qanunu 3 otaqlı mənzil təqdim eləyəcəm. İlk öncə onu vurğulayım ki, bu gördüyünüz mənzil barterdə olunur. Maşınla, torpaqla, bağ evi ilə hər nə olsa barter dəyərləndirilir. Mənzil yerləşir Nərmanov rayonunda, Təbriz şücasında çox elitli bir binadadır. Grant Nərmanov yaşayış kompleksindədir. 16 mərtəbəli binanın 2-ci mərtəbəsində. Ümumi sahəsi 140 kvadrat qonunu üç otaqdır, kupçası var, ipotekada yararlıdır. Bura mənzilimizin koridor hissəsidir, girişdə gördünüz kimi, belə böyük bir şkaf yığılıb, üç qapılıdır, içindən də istifadə eləmək olar, içərisi isə dərindir. Daha sonra bura mənzilimizin əsas giriş qapısıdır. Təmir çox keyfiyyətli olub. İşıq sistemindən tutmuş santexnikinə kimi, e, granit mərmərdir koridor olan hissələr. Bu hissə də isə çamaşır otağıdır. Bura əslində e, sanitar qovşağı olub, ev sahibi layihəni dəyişib, buranı eləyib ə e, çamaşır otağı. Baltar yuvası da yeri var, şkafları var və bütün stolu kimi də istifadə eləmək üçün stol qoyulub. Gələmən sizə digər otaqları görsədim. Koridor hissələ gəldik. Solda yataq otağıdır, burada mətbəxdir və burada isə qonaq otağıdır. Mənzilin qonaq otağı çox kvadratlıdır, tavanlar hündürdür. Qonaq otağından və mətbəxdən eyni balkona çıxa bilərsiz. Kombi sistemi quraşdırılıb. Divar kağızları hamısı İtaliya brendidir, lüstruların özüdür, çox keyfiyyətli, bahalı mağazadan alınıb. Burdakı pəncərələr isə hamısı vitraj pəncərələrdir. Hal-hazırda gecə olduğu üçün həyəti göstərə bilmirik. Qarşısa tam vitraj pəncərələr, sağ tərəfdə eyni qaydadadır. Bu hissədən isə balkona çıxışı var. Həmen balkona mətbəxdən də çıxa bilərsiniz. Mən oranı sizə mətbəxdən də göstərərəm. Komb sistemi quraşdırılıb, hal-hazırda kombisi də işləyir. Mənzilin qiyməti də münasib qiymətə təklif olunur. 340 min manat deyilir. Realmüştər olsa, qiymətdə də razılıq olacaq. Əsas odur ki, borterdə olmunur. Bura isə mətbəx hissəsidir. Mətbəxi də geniş, rahat, yer granit mərmərli stilpol, mətbəx mebeli də yığılıb, keyfiyyətli materialdan və bütün elektronikanın da yeri hazırdır. Bütün otaqlarda konsentrinin xətləri çəkilib. Və bu hissədən də balkona çıxa bilərsiniz. Orda aşağıda kolektor sistemi yığılıb, kombi sistemi yığılıb, qaz sayğacıdır, işıqdır, sudu bütün sayğaclar quraşdırılıb və pulu da ödənilib. Mənzilin tex pasportu da əldədir. Kimin ipotekası əgər hazırdırsa, bank sizə ipotekanı təsdiqləsə, bu mənzili rahatlıqla əldə edə bilərsiniz. Gəl indi isə yataq otaqları ilə tanış olaq. Bura mənzilimizin birinci yataq otağıdır. İkinci yataq otağı bu yataq otağından daha böyükdür. Gələn mən sizə ümumi hamam otağını da göstərim. Hamam otağı da geniş, rahatdır, yer isti pollan və bütün hamam aksesuarları hamısı quraşdırılıb. Binanın da geniş həyəti var, uşaqlar üçün oyun meydançası, yeraltı garajı var. Bu evdə mənzilimizin böyük yataq otağıdır ki, valideynlər üçün nəzərdə tutulmuş, kvadratı böyük, tavanlar da hündür. Mənzilin qiyməti 340 min manat deyilir. İnşallah real müştəri olsa, qiymətdə də razılıq olacaq, barteriniz də olsa təklif edəyərsiz. Sağ olun, var olun.